Yaşım 29, çəkim 65, boyum 173. Heç vaxt əməliyyat olmamışam. Pula ehtiyacım var, böyrək donor olaram ya da qaraciyər. Son zamanlar bu cür elanlara sosial şəbəkələrdə və elan saytlarında tez-tez rast gəlinir. Bəli, canından bir parçanı belə rahatlıqla qoparıb satmaq istəyi artıq adi hala çevrilib. Qısa müddət ərzində apardığımız araşdırmamız kifayət etdi ki, bu cür halların gündən-günə artdığını deyək. Belə elanlar yüzlərlə hətta minlərlədir. Təklif etdikləri orqana görə qiymətlər də qeyd olunur. 5-10 min manatdan tutmuş, 50 hətta 60 min manat edək. Elan verənlər arasında böyrəyi və qaraciyərini satanlarla yanaşı, hətta sümük iliyi donoru olmağa razı olanlar da az deyil. Onlardan bir neçəsinin nömrəsinə zəng edib müştəri qismində söhbət etdik. Alo. Alo, salam əleyküm. Əleyküm, salam. Elanı siz mi vermişsiniz? Qaraciyərini satıram belə bir elan var. 50 min manat. Bəli, bəli. Neçə yaşınız var idi onu öyrənək? 29. Nəcə bu yaşda belə ehtiyacdan ev almaq istəyirəm, ev. Bəli, orqanlarını satmaq istəyənlərin çoxunun öz sözləri ilə desək, köklü səbəbləri var. Bəs orqanlarını satanlara cəmiyyət necə yanaşır? Onların hərəkətlərini necə qiymətləndirir? Apardığımız sorğudan bəlli oldu ki, onlara münasibət heç də bir mənalı deyil. İnsan öz orqanizm sata, şəxsən maylanmadan. Ata öz evladına ya, evlad atasına, anasına elə verə bilər. Amma pul ilə satmaq düzgün deyil. İnsan fikirləşir ki, bəlkə mən bunu eləsəm, nəyə desəm bir qabağa düşərəm, ancaq öz-özünə ziyan vurur. Bəzi sakinlər isə hesab edir ki, orqanlarını satanlar ilk olaraq öz maraqlarını düşünsələr belə, nəticədə həm də faydalı və humanist iş görürlər. Ölüm ayağında olan hər hansı bir insana kömək etmiş olurlar. Ola bilər kimisə yaşatmaq üçün, özü gedir həyatdan, öbürsünü yaşatmaq lazımdır. Kimsə həyatı qutarmaya olar. Bəs Azərbaycan qanunvericiliyində orqanların alqı-satqısı məsələsi necə tənzimlənir? İnsan orqan və ya toxumalarının transplantasiyası haqqında qanunun 17-ci maddəsində orqan və ya toxumaların alqı-satqısının yol verilməzliyi qeyd olunur. Maddəyə əsasən, insan orqan və ya toxumaları alqı-satqı obyekti ola bilməz. Onların alqı-satqısı ilə məşğul olan hüquqi və fiziki şəxslər qanunvericilikdə müəyyən edilmiş qaydada məsuliyyət daşıyırlar. İnsan orqanların və ya toxumların alqı-satqısı və onların transplantasiyası məqsədə götürmə qanunsu hesab edilsə, Cinayət Məcəlləsinin 137.1-ci maddəyə əsasən 2000-dən 5000-ə qədər cəribədir, 2 ildə müddət islah işləridir və 2 ilə müəyyən müddətə işləmə vəzifəsi məhdudlaşdırıla biləcək və yaxud 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası verilir. Donorun öz orqanını satmağa məcbur edilməsi kimi hərəkətlər isə Cinayət Məcəlləsinin 137.2, 137.3-cü maddələri ilə tutulan hallarda kifayət qədər ağır cəzaya səbəb olur. Əgər zor tətbiq etmə hədəsi varsa, 137.2-ci maddəyə əsasən 3 ilə qədər müəyyən müddət vəzifədən işləmə hüququna məhdudlaşdırma və 3 ilə qədər azadlığa məhrum etmə cəzası nəzərdə tutulur. Əgər zərər çəkmiş şəxsin köməksiz vəziyyətdə halları müəyyən olsa, orada da 3 ildən 5 ilə qədər azadlığa məhrum etmə, 3 ilə qədər azadlığa müəyyən vəzifə tutmə hüququna məhdudlaşdırıla biləcəkdir. Belə çıxır ki, əgər şəxs orqanını könüllü olaraq verirsə və ya satırsa, burada cinayət məsuliyyəti nəzərdə tutulmur.